Sumqayıt şəhərində yerləşən psixiatriya xəstəxanasından oğurluq edilib. Naməlum şəxs və ya şəxslər 15-16 may tarixləri arasında xəstəxananın pəncərəsinin dəmir barmaqlıqlarını qıraraq, içəridən ümumi dəyəri 46 min manat olan kompüter avadanlıqları, yaddaş qurğuları, tibbi ləvazimatlar və digər elektron avadanlıqlar oğurlayıblar. Xəstəxanadan daxil olan məlumat əsasında dərhal Sumqayıt şəhər polis idarəsində araşdırmalara başlanılıb. Hadisə yerinə baxış keçirilib, müvafiq istintaq hərəkətləri icra edilib. Sumqayıt şəhər polis idarəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən şəhər sakinləri Ziyəddin Qəmbərov və Azər Qasımov qısa müddətdə saxlanılaraq istintaqa təqdim olunublar. Hər iki şəxs ifadələrində etdikləri uğurluq hadisəsini etiraf ediblər. Dedilər ki, mənə burada dayana bilərsən, bir dənə biz bir yer var, gedək ora, gələk. Reşotka var, o köməklə götürək. Getdim reşotka ilə adı. Götürdüm, dedim, hə, heç nə gedək, dedi. Gördüm ki, bunlar kompüter zah gətirirlər. Qeyd edək ki, xəstəxanadan oğurlanan avadanlıqların bir qismi saxlanılan şəxslərdən aşkar olunaraq maddi sübut kimi götürülüb. Faktla bağlı Sumqayıt Şəhər Polis İdarəsinin İstintaq Şöbəsində Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsi ilə cinayət işinin ibtidai istintaqına başlanılıb. Ziyəddin Qəmbərov və Azər Qasımov təqsirləndirilən şəxs qismində cəlb edilməklə, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Bu şəxslərin qanunsuz əməllərindən zərər çəkən digər vətəndaşlar varsa, Sumqayıt Şəhər Polis İdarəsinə, 102 xidməti zəng mərkəzinə və ya Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki rəsmi səhifələrindən müraciət edə bilərlər.